Və bəzən də bunu da deyim, mənim bu barədə biraz gileyləyəm. Bütöv bir xalq bu xəstəliyə düçar olur. Və yaxud da kənardan təlqin edirlər bir xalqa ki, səndən heç nə çıxmaz. Qərblilər uzun müddətdir, əsrlərdir müsəlmanlara bu təbliğatı aparırlar. Əsrlərdir bu təbliğatı aparırlar. Sizin keçmişiniz olub, filanınız olub, gələcək bizimdir. Siz daha çox geridəsiz. Bax, bizim də canımızı bu xəstəliyə alır. Öz millətimizdə müsəlman düzələn deyil. Bax, bu söz nə sözdür? Hansı ağıllı millət bu sözü dilinə gətirib özü barədə deyər? Niyə bu sözü deyirsən? Niyə məqsədli şəkildə müsəlmanın ancaq mənfi cəhətini qabardıb göstərirlər, ümidsizlik aşılırlar, dildən dilə ötürürlər, sən də deyirsən. O sosial şəbəkələrdə bəzi şeylər düzəldirlər, adam məyus olur. Bizdə belə, onlarda belə. Bizdə belə, bizdə mənfidir hər şey, orada cənnətdir. Hamı bizdən başqa cənnətdə yaşayır, sən demə. Hər şey bizdə pisdir. Biz ən geridə qalmış, ən bədbəxt, bu nə tərz təfəkkürdür, bu nə düşüncədir. Bəzi dindarlar hərdən elə biz düzəlməyəcəyik, biz beləyik, bu nə etiqaddır. Sənin Allaha zərrə qədər imanın olsa, sən bunu danışmazsan. Problem var, çatışmazlıq var, onu tənqid elə, ürəyi yananlıqdan tənqid elə, ümid elə ki, bunu tənqid elə, inşallah düzələcək. Niyə? Onlar dünyaya gələndə seçilmiş dünyaya gəlmişdi bəyəm kimlərsə. Ümid verəsən gərək millətə ki, millət inkişaf eləsin. İnkişaf üçün birinci bunu verəsən. Yoxsa özümüzü bədbəxt gündə təqdim elə, başqalarının belə deyək də, ən pis şeyini də şirdə edək ki, hər şey hər yerdə gözəldir, biz yaman gündəyik. Bu bəzən gənclərdə bu düşüncə olur, bu təfəkkür olur. Mən anlaya bilmirəm, bu nə mərəzdir, nə xəstəlikdir. Mən yadınızdadır bir dəfə demişəm, tənqid, haqlı tənqid belə, haqlı tənqid. Görsünüz ki, çox haqlı tənqid elədiniz nəyisə. Görsəz ki, artıq adət edirsiniz, onda haqlı tənqiddə bir müddət saxlayın. Bir müddət, çünki tənqidə alışmaq çox, mənfi tərəfləri görmək yavaş-yavaş ümidsizlik yaradır. Tənqid yaxşı şeydir, ancaq ümid üçün olsa, ümidlə olsa, tənqid bunun üçündür ki, bu səhvi deyək ki, onu aşaq, o maniyəni aşaq. Yoxsa özümüzü pisləyək, Allah biz düzələn deyilik, onlara bax, özümüzə gülək, ələ salaq və bəzən də görürəm, xaricdən maliyyələşən, xaricdə mühacirətdə olan bəzi insanlar ki, məqsədli şəkildə bu işləri görürlər. Onun üçün də müəyyən vəsait alırlar. Yəni, siz bədbəxtsiz, biçarəsiz, sizdən heç nə çıxmayacaq, ancaq gərək bizim dalımızda düşəsiniz. Bizim kimi olasınız ki, adam olasınız. Və qiyamət günündə belə insanları bəzən cəhənnəmə aparanda deyəcək, axı, mən neynəmişdim? Nə qeybət eləməmişdim, yalan danışmamışdım. Deyəcəklər ki, sən cinayət eləmişdin, sən bir dəstə insanı ümidsiz eləmişdin, xalqı ümidsiz eləmişdin, gəncləri ümidsiz eləmişdin. Nöqsanları, problemləri görmək faciə deyil. Hamının problemi var, hər bir xalqın nöqsanı var, çətinliyi var. Onu görəsən, təbii qiymətləndirəsən və aşmağa çalışasan, düzəlməyə çalışasan. Yoxsa ki, bir daha deyirəm, biz heç başqaları, necə deyim, ali irqdir, ali millətdir, biz bədbəxtdir. Hər şey bizdə pisdir, hər yerdə, başqa yerdə hər şey yaxşıdır. Bunun da adını qoyurlar ki, tənqiddir. Bu tənqid deyil. Bu insanları ağır dərdə, xəstəliyə mübtəla eləməkdir və böyük bir xəyanətdir bir millətə qarşı. Bir cəmiyyətə qarşı böyük bir cinayətdir bu. Bu çox yanlış bir şeydir. Bir millət ki, özü-özünə gülməyə başladı, vəssalam. Yenə deyirəm, tənqiddə olar, satirada olar, bunlar hamısı olar, amma ümidlə yanaşı olsun. Yoxsa oturaq özümüzə gülək, ələ salaq. Halbuki elə də deyil, ağılla, düşüncə ilə qiymətləndirəndə görürsən ki, hər cəmiyyətdə tənqidi yönündən yanaşanda bura qədər də başqalarının da eybi var. Kifayət qədər eybi var. Heç də elə faciəli vəziyyət deyil. Hansısa xalqın mənfi xüsusiyyətlərini qabartmaq. Ona görə də tənqidçi bu yöndən yanaşmalıdır məsələlərə.